Erməni mediası yazır ki, Paşinyan Rusiyada Erməni-Azərbaycanlı toqquşmasında maraqlıdır. O istəyir ki, daha sonra bu prosesdə rusları ittiham etsin, anti-Rusiya kampaniyasını körükləsin və nəticədə Ermənistanın geopolitik kursunu dəyişdirsin. Sözü gedən məsələ ilə bağlı bir sıra maraqlı məqamlara toxunmaq istər. Rusiyada Erməni-Azərbaycanlı qarşı durmaları İrəvan hakimiyyətini narahat etmir. Hər şey səfirin və icmanın öhdəsindədir. Bunun əvəzində isə Nikol Rusiya ilə münasibətləri kəskinləşdirmək üçün hər şey edir. Əvvəla 24 iyunda Moskvada keçirilən qələbə paradından imtina edir. Adını da koronavirusa görə qoyur, ancaq az sonra Minskdəki toplantıya şəxsən özü gedir. İkincisi Margarita Simonyanın üzərinə öz troll və zombilərini salır və patriot görüntüsü yaradır. O cümlədən ictimaiyyətdə anti-Rusiya əhval ruhiyyəsini girişləndirir. Hətta indi müxtəlif ölkələrdə erməni-azərbaycanlı toqquşması baş verərkən diaspor üzrə komissarı ilə birgə tətilə yollanır. Bu baxımdan da qəti əminlik yaranıb ki, Nikol Rusiyada erməni-azərbaycanlı qarşı durmalarında maraqlıdır. Bundan daha sonra Rusiyanı ittiham etmək, Rusiya əleyhinə təbliğat aparmaq və ölkənin siyasi kursunu dəyişmək üçün yaralanmağı hədəfləyir. Nikolun addımlarının başqa heç bir izahı yoxdur. Statın sonu. Bütövlükdə neçə vaxtdır ki, Paşinyan Rusiya ilə münasibətləri qırmaq üçün əsaslı bir bəhanə axtarır. Bu baxımdan deyilənlərdə müəyyən qədər həqiqət payı var. Maraqlıdır, bəs ekspertlər bu versiyanı necə dəyərləndirirlər? Söylənən fikirlərə münasibət bildirən siyasi ekspert Ramil Hüseynovun sözlərinə görə, Paşinyan hər vasitə ilə çalışır ki, Rusiyaya qarşı ölkədə güclü ovqat formalaşsın. Onun bu siyasəti hakimiyyətə gəldiyi gündən bəri müxtəlif formada özünü göstərir. Ona yaxın olan media vasitələri Rusiyaya qarşı davamlı təbliğat aparırlar. Bəzən bu daha geniş miqyas alır. Tarixə ekskurs edərək Rusiyanı sərt şəkildə ittiham edirlər. Rusiyaya yaxın olan iş adamları, siyasilər sıxışdırılır. Rus telekanallarının yayımını məhdudlaşdırmaq üçün hüquqi proseslərə start verilir. Təbii ki, bütün bunlar Kremlin tərəfindən heç də xoş qarşılanmır. Ancaq Rusiya rəsmiləri də gedən siyasətinin fərqindədirlər. Paşinyan qərbin müəyyən dairələri qarşısında öhdəlik götürür. Həmin öhdəliklərin ümumi mahiyyəti isə ondan ibarətdir ki, Ermənistan Rusiyanın təsir dairəsində çıxsın. Ancaq bu o qədər də asan deyil. Paşinyan düşünür ki, Ermənistan Rusiyadan lazım olanı al. Söhbət Azərbaycan ərazilərinin işğalı zamanı Rusiyanın verdiyi dəstəkdən gelir. O yüzdən ölkə rəhbərliyi Ermənistanın iqtisadi inkişafını qərblə yaxınlaşmaqda görür. Çünki Rusiyadan qopa bilmədikləri üçün qərbdən də gözlədiklərini ala bilmirlər. Bu səbəbdən də hər vasitə ilə çalışır ki, Rusiyada Azərbaycanlarla ermənilər arasında toqquşmalar geniş vüsət alsın və belə toqquşmalar məhz Rusiyada daha çox baş verərsə, bu zaman onun öz planlarını həyata keçirmək üçün daha əlverişli mümkün zəmin yarana bilər. Görünən odur ki, Paşinyanın müxalif olan qüvvələr də onun bu məkirli planından xəbərdardırlar.